Hoş gördük mənim dəyərli izləyicilərim. Yenə də maraqlı bir mövzu ilə sizin qarşınızdayım. Dostlar, heç fikirləşmisiniz ki, heyvanlar nə qədər yaşayırlar? Orada hesabla götürsək, heyvanlar 2 ilə 30 il arası yaşayırlar. Yəni bu orta rəqəmdir. Gəlin, ən çox yaşayan və ən az yaşayan heyvanlardan danışaq. Ən az yaşayan heyvan pərvanədir. Cəmi 2 saat ömrü. Ən çox yaşayan heyvan isə tısbağadır, dostlar. Heyvanların ömürlərinə nəzər salsaq, bəzi faktlar ortaya çıxır. Məsələn, təbiətdə ən az yaşayan heyvanlar qurtlardır. Bəzi soğucan növləri də az yaşayırlar. Ümumiyyətlə götürsək, həşəratların ömrü azdır. Amma çox yaşayan heyvanlar da var. Fillər, gərgədanlar, bəzi it növləri çox yaşaya bilər. Amma lap çox yaşayan heyvan, necə deyərlər, qurtla qiyamətə qalan heyvan, tısbağadır, dostlar. Arxeoloqların gəldiyi qənaətə görə, tısbağalar planetimizin ən qədim yaratıqları hesab olunmuşdur. Tısbağalar haqqında çox şeylər danışmaq olar, dostlar. O həm reptiliyadır, həm də amfibiyadır. Yəni, həm sürünəndir, həm də suda qurda yaşayandır. Tısbağa ən çox aclığa dözə bilən heyvandır. Bataqlıq tısbağaları 4-5 il ac qala bilərdir. Təsəvvür edirsiniz mi? Həm də tısbağa çox lənk heyvandır. Bütün bunlar bir tərəfə, mən bugün sizə tısbağanın ömründən danışmaq istəyirəm. Tısbağalar planetimizin ən uzun ömürlü canlılarıdır, dostlar. Uzun ömürlülükdə rekordman olan tısbağalar otla qidalanır. Yəni bir düşünün, adi otla qidalanan bir heyvan bu qədər uzun yaşaya bilər. Afərin tısbağalar. Deməli, Tospikimizin 10 yaşı var. Aferin sizə.